Ben Sahil Rızayev bu şehrimi Oğru Qulunun xatirəsinə və dəyərli qardaşlara həsr edirəm. Məzluma kəsibə qardaş olmuşsan, düz yolda gedənə durmuşsan bayaq. Etdiyim yaxşılıqlar sayısız hesabsız, gərək ki hər birini hər zaman sayaq. Sirdaş olmuşsan səninlə yol gedənin, qardaş ürəyinə yoxluğun dağdır. Torpaq sirkələndi həminki günü, bulud da göylərdən şimşək tək çaxdı. Sən oğru yolunu getdin hər zaman, ölməmisən, yaşayırsan ürəkdə. Qardaşlar əbədi yaşadır səni, adın olub hər arzu, hər diləkdə. Əziyyəti ilə, hörməti ilə səs salıb, yadigarın oğru polad hər yana. Avara zikonun, oğru poladın simasında salamım var zindana. Avarazikonun həyatı doğru, bu yolda görübdür boranı, qarı. Bizlərin ürəyində arzu odur ki, görək azadlıqda o qardaşları. Kasıba hər zaman gərək olardı, zalimlər qorxusundan qaldırmazdı baş. Kimsəsiz məzluma kömək olardın, etdiyin yaxşılıqlar sonsuzdu qardaş. Səndə varını yoxları bilən qardaşın, həm oğru, həm oğru dünyası edin. Bu aləm uğrunda ölən qardaşım çoxunun qorxulu röyası edin. Sən unutmayıb cəm yaxşılar, hələ də ürəklərdə, dillərdə sənsən. Hər kəsin ürəyində dərin yerim var, həmin dərinlikdə salmısan məskən. Nə qorxu bilməzdin, nə çəkinməzdin. Olardın hər işə qadir, Səlifov. Sadə oğlan idin, heç öyünməzdin. Nadir tapıntı idin, Nadir, Səlifov. Nadir tapıntı idin, Nadir, Səlifov.